Biz Vətən Uğrunda Səyyar Təşkilat Dəstəsi olaraq bir çox layihələrimiz var ki, bunlardan biri də Əsgər Məktubu layihəsidir. Bu layihə çərçivəsində əsgərlər öz yaxınlarına, ailələrinə, dostlarına, öz ürəyindən keçən xoş sözlərini yazıb ünvanlaya bilərlər. Oğlunuz Səməd sizə məktub ünvanladı. Salam ana, ata, bacı qardaşım. Şükür salamatçılıqdır. İnşallah bir şey qalmayıb. 8 ay sonra evə dönəcəm. Çox sağ olun. Hər cür şərait qururlar. Komandir heyətimə təşəkkür edirəm. Sizləri çox istəyirəm. Vətəni bir də çox istəyirəm. Məndən hamıya, hər kəsə salam söyləyin. Qətən də sağ olsun ünvanlayanlar. Göndərən isə Əhmədov Səməd, sizin oğlunuz. Qana cavab verək qana. Sağ salamat vermişik, sağ salamat gəlsinlər. Burada Vətən Uğrundanın Facebook, Instagram, YouTube səhifələri var. Girib oradan bizim çəkilişlərimizə baxa bilərsiniz. Və buyurun, mən bunu sizə təqdim edirəm. Əsgərə Məktub layihəsi sizlər də bir valideyn olaraq, bir ana ata olaraq ön xəttə duran əsgərlərimizə, oğlunuza da yaza bilərsiniz, həmçinin başqa əsgərlərimizə də yaza bilərsiniz. Çünki onlar da sizin bir evladınız sayılır. İki yoldan birini seç, birini seç. Azadlığın. İnşallah sizin övladınız da sağ salamat xidmətinin başa vurar, qayıdar, qovşarsız. Sağ ol. Gidəşgər, möhkən dayan, möhkən dayan.